İranın dini rəhbəri Əli Xamneyə Ermənistan başnaziri Nikol Paşinyan və onu müşayiət edən heyəti qəbul edib. Bu barədə İran mediası bilgi yayıb. Görüşdə İranın vitse-prezidenti Məhəmməd Rza Arif də iştirak edib. İranın dini lideri Paşinyanla görüş zamanı Zəngəzur dəhlizi Ermənistana ziyan vurur və İran bu mövqedə möhkəm dayanır ifadəsini işlədib. İran-İraq müharibəsində İran ermənilərinin böyük rol olub və mən şəxsən İranda çoxlu sayda erməni ailələrinə baş çəkmişəm, deyə Xamneyi vurğulayıb. Yeni prezident seçilib, İranda yeni bir sistem olacağına ümidlər yaranıb. Belə bir şəraitdə İran ali dini rəhbərinin durub yenə də Azərbaycana dil və əl uzatması təəssüf hissi doğurmaya bilməz. Yəni onların Zəngəzurla bağlı Ermənistanın baş nazirinə söylədikləri əlbəttə ki, dostluq və dinc qonşuluq münasibətlərinin ruhuna uyğun deyil. Ona görə düşünürük ki, İranın ali dini rəhbəri nəhayət ki, daşı ətəyindən tökməlidir. Azərbaycan dövlətinin xoş məramını düzgün qiymətləndirməlidir. Yeni prezidentə də imkan yaradılmalıdır ki, o qonşu dövlətlərlə hamıdan da öncə Azərbaycan Respublikası ilə normal münasibətlərin qurulmasına töhfələr verə bilsin. Belə anlaşılır ki, İranın ali dini rəhbəri Xameneyi öz şakərindən əl çəkməkdə həvəsli deyil. Yəni buna meyilli deyil. Ona görə də Ermənistanın baş naziri ilə görüşdə yenə də Zəngəzurla bağlı əl və dil uzatmaqdan çəkinmədi. Biz buna təəssüflənirik. Eyni zamanda qeyd etmək istərdik ki, əgər belə davam edəcəksə, əlbəttə ki, Azərbaycan dövləti də uyğun cavab verəcək. Qeyd edək ki, Nikol Paşinyan Məsud Pezeşkiyanın and içmə mərasimində iştirak etmək üçün İrana gedib. Elçin Şuralı Qafqaz TV üçün.